Mənim adım Muraddır. Babamın adını daşıyıram. Gəl otur əyləş. Bu isə mənim atamdır. Onun turizm şirkəti var. Necəsən oğlum? Şükür, yaxşıyamdır. İşin, gücün, dərslərin necə gelir? Normaldır. Görsən də bizim də başımız qarışıqdır, iş tökülür. Atam gecə gündüz işləyir. Maddi olaraq heç bir sıxıntımız yoxdur. Çaydan, sudan... Sadəcə atamla çox az vaxt keçirdə bilirik. Ata, de görüm, sənin bu yaxınlarda sınav imtihanın var idi. Nətər oldu onun nəticələri? Keçən səfərkindən çox yığdım, 280 oldu. 280 bal. Hə, bax bu ayrı məsələ. Deməli, bizim istədiyimiz ixtisası seçə bildik. Əla. Bizim yox. O istəyir ki, mən də onun kimi turizm üzrə oxuyum. Gələcəkdə onun işini davam etdirim. Bütün ilə mən dünyadan göçüb gedəcəm. Mənim bu işlərimi kimsə idarə eləməlidir ya yox? Mən də istəyirəm ki, tək bircəcək oğlum mənim işlərimi idarə eləsin məndən sonra. Mən isə musiqiçi olmaq istəyirəm. Anam deyir ki, mənim gözəl səsim var. Dostlarım da bunu deyir. Atam isə... Bugün attığın bütün addımlar gələcəkdəki nəticələrə hesablanmalıdır. Sevdiyin peşəyə sahib olmaq səni xoşbəxt edə biləcək ən böyük amillərdən biridir. İşıqlı günlər üçün gələcəyi özün seç.